Hər kəs salamlayıram, yeni videoma xoş gəldiniz. Bugünləri biz ssenari yazılma qaydası haqqında danışacağıq. Yeni videoları izləmək üçün kanalımıza abunə olub, bildiriş xidmətini aktiv etməyi unutmayın. Vallahi heç başa düşə bilmirəm ki, niyə bizim klubumuz cəmaatın xoşuna gəlmir? Biz nə eləyə bilərik, ağa bala? Hər zaman qeyd edirəm ki, film insan psixologiyasına təsir edən ən effektli vasitələrdəndir. Əlbəttə ki, pis ssenaridən yaxşı film çəkmək mümkün deyil. Qısa şəkildə ssenarinin texniki hissəsini izah etmək istəyirəm. Ssenaridə logline deyilən qısa 3-4 cümləni əhatə edən, yəni hekayənin qısa məzmunu var. Daha sonra sinopsis deyilən nisbətən geniş məzmunu var. Bu hardasa 1A4 səhifəsini əhatə edir. Üçüncü mərhələdə isə nisbətən geniş məzmunu tretman əhatə edir. Burada eyni zamanda obraz haqqında qısa məlumatlar verilir. Dördüncü mərhələdə isə artıq 90-120 səhifəni əhatə edən, yəni tam metrajlı filmdən söhbət gedir, 90-120 səhifəni əhatə edən ssenari yazılır. Bu qeyd etdiklərim ssenari yazmağın texniki hissəsidir. Bir də ssenarinin psixoloji hissəsi var. Önəmli olan hissə buradadır. Bir ssenari yazan hansı xüsusiyyətlərə malik olmalıdır? İlk öncə bir ssenaristin kifayət qədər mütaliəsi olmalıdır. Yəni, mütaliəsi olmayan birinin ssenari yazmaq iddiası çox absurddur və ortaya çıxaracağı iş də çox da ürək açan bir iş olmayacaq. Bugünləri biz Azərbaycan filmlərdən də təəssüflər olsun ki, bunu yaşayırıq. Gündəmdə olan filmlərin ssenaristlərinin mütaliə səviyyəsi aşağı olması filmlərin bərbad olmasına səbəb olur. Müasir ssenari stili ilə klassik ssenari stili bir-birindən kəskin şəkildə fərqlənir. Bu fərq xüsusilə internet filmlərinin ortaya çıxmasından sonra yaranıb. Müasir ssenari stili barəsində başqa videoda daha geniş şəkildə toxunacağım. Bir ssenarist insan psixologiyasını və sosiologiyanı bilməsi filmin daha effektli alınmasına xidmət edir. Ssenari formatı ilə film formatı bir-birindən fərqlidir. Bir ssenarist ssenarini yazdısa və kinorejissora təhvil verdisə, artıq kinorejissorun ssenariyə müdaxilə etmək haqqı var. Çünki ssenarini film formatına çevirmək lazımdır. Bir də aktyorun ssenarisi var. Aktyorun kamera önündə improvizasiyasına isə aktyor ssenarisi deyilir. Bu da aktyorun təbii haqqıdır. Əlbəttə ki, bu ssenarinin ümumi çərçivələrindən çölə çıxmamaq şərti ilə olmalıdır. Xüsusən də mənim çox vaxt qarşılaşdığım problemlərdən biri də odur ki, sosial mediyadan möhtəşəm, gözəl bir ssenarisi olduğunu iddia edir və qısa şəkildə hansısa bir məzmunu izah etməyə çalışır və möhtəşəm dediyi ideyanın altının çox boş olduğunu görürük. Çünki ideya ssenari deyil. İdeya əgər ssenariləşdirilirsə, o zaman filmi çəkilə bilər. Çox zaman qarşılaşdığım ikinci problemi isə, misal üçün, şəxs deyir ki, mənim həyatımı çəksən çox möhtəşəm film ərsəyə gələr. Bunu qeyd etmək istəyirəm ki, yaşayan bir insanın hekayəsi tamamlanmadığına görə filmini çəkmək və yaxud da hekayəsini çəkmək doğru deyil. Bir halda çəkmək doğru olur ki, onun sonuna xəyal gücündən istifadə edərək həmin insanın hekayəsini tamamlamaq lazımdır. Çünki yaşayan insanın hekayəsi hələ tamamlanmayıb, hələ filmi çəkilə bilməz. Əlbəttə, yaxşı ideyası və təxəyyülü olan insanlar cəmiyyətdə var və potensial ssenarist ola bilərlər. Amma buna tələsməmək lazımdır, böyük iddialar etmək lazım deyil. Bunu sistemli şəkildə ssenari yazmaq qaydasını öyrənmək lazımdır, təqdim etmək qaydasını hətta öyrənmək lazımdır. Müəyyən mərhələlərdən keçərək həmin o insanlar yaxşı ssenarist ola bilər. Çox zaman qarşılaşdığım üçüncü problemi isə, misal üçün, mən qarşı tərəfə, logline-a və qısa, yəni deyirəm ki, ssenarivi 3 cümlədə izah elə. 3 cümlədə izah etməyini edir, amma cümlələrin heç biri bir-birinə bağlanmır. Yəni, 3 cümlə qanunu dedikdə, siz 3 cümlədə həm filmin əvvəlini, həm ortasını, həm axırını izah etməlisiniz. Yəni, sadəcə 3 cümləni yan-yana düzməklə logline əmələ gəlmir. Yəni, 3 cümlədə bütün filmin təəssüratı insanda qalmalıdır. Belə ssenarilər əlbəttə ki, çox effektli olur. Bugünkü mövzumuz bu qədər. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, bildiriş xidmətini aktiv etməyi unutmayın və videolara reaksiya verməyə çalışın. Çünki sizin reaksiyanız mənim yeni videolar hazırlamağıma, fərqli mövzulara toxunmağıma stimul verir. Sağ olun.
vallahi hiç başa düşebilmirəm ki, niye bizim klubumuz cemaatin hoşuna gelmir? Biz ne eləyə bilərik, ağa bala?